Sosial işçilərin digər xidmət göstərən sahələrdən fərqi ondan ibarətdir ki, o xidmət göstərdiyi şəxsə, qrupa və ya icmaya təkcə onun problemini həll etməklə qalmır, həm də onun daha sonra qarşılaşacaqları problemlər qarşısında güclü olmasını təmin edir. Samin, salam, xoş gördük sənə ikincidə. Son illərdə biz Azərbaycanda sosial iş sözünü tez-tez eşitməyə başlamışıq. Həm vətəndaş cəmiyyətində sosial işlə bağlı təşəbbüslərin sayı artıb, həm də məsələn bu yaxınlarda diqqətimi çəkdi ki, qəbul imtahanlarında dövlət sifarişi ilə ən çox yer ayrılan sahələrdən biri sosial işdir. Bu baxımda mən söhbətə elə buradan başlamaq istəyərdim ki, sosial işçi ümumiyyətlə nə deməkdir? Çünki dediyimiz kimi bu yeni sahə olduğu üçün bəzən bu anlayışlar qarışdırılır. Sosial işçinin tam olaraq hansı işlər görməsi ilə bağlı bəzən müzakirə olunur. O baxımdan xahiş edəcəm ilk öncələ ondan başlayasan ki, sosial işçilər hansı işləri görürlər, necə töhfə verirlər sosial siyasətə və yaxud da başqa tərəfdən bəlkə sosial işçi hansı işləri görmür, amma bəzən qarışdırıla bilər ki, bəs bu da sosial işçinin öhdəliyidir. Təşəkkürlər Fərdi sualına görə. Əslində sosial təkcə Azərbaycanda deyil, müasir dövrdə bütün dünyada demək olar ki, prestijli sahə hesab olunur və getdikcə dövlətlərin əhəmiyyət verdiyi bir sahəyə çevrilir. Bunun səbəbi odur ki, sosial işçilər sosial xidmət sahəsində xidmət göstərə bilən ən peşəkar insanlardır. Sosial işçilərin digər xidmət göstərən sahələrdən fərqi ondan ibarətdir ki, o xidmət göstərdiyi şəxsə, qrupa və ya icmaya təkcə onun problemini həll etməklə qalmır, həm də onun daha sonra qarşılaşacaqları problemlər qarşısında güclü olmasını təmin edir. Bu baxımdan sosial işin çox kompleks yanaşması var ki, biz burada biopsixososial yanaşma var. Yəni hər tərəfdən ona yanaşır həmin o işlədiyi şəxsə. Bu baxımdan sosial iş belə deyək ki, xidmət sahəsində ən unikal peşələrdən biri hesab edilir. Əslində Azərbaycanda sosial iş peşəsinin yaranması bir ehtiyac üzərindən yaranmışdı. Həmin dövrlərdə 2005-ci ildə Azərbaycanda deinstitutlaşma və alternativ qayğı proqramı hazırlanan zaman orada sosial işçi adı ilk dəfə rast gəlindi və həmin proqrama yaranan ehtiyac nəticəsində Azərbaycanda sosial iş inkişaf etməyə başladı. Və o dövrdən ilk magistr səviyyəsində, daha sonra isə digər pillələrdə də belə deyək ki, sosial iş sahəsi yaranmağa başladı və inkişaf etdi. Əslində çox düzgün yerə toxunursan ki, məsələn mən universitetə qəbul olduğum il 2015-ci ildə 4-cü universitet açılmışdı həmin ildəki sosial iş tədrisi olunurdu. Amma hazırda bura dövlət universitetlərin filialları da daxil olmaqla 17 universitetdə hazırda tədris gedir. Bu o deməkdir ki, məsələn, mən qəbul olduğum il əgər dövlət sifarişi az idisə, 2015-ci ildə bu 8 ildə demək olar ki, dövlət sifarişinin sayı da tədricən artırıb. O deməkdir ki, sənin sözünə qüvvət, dövlətin də artıq buna olan ehtiyacı artır. Amma sosial iş bir fenomen kimi, bir aktual mövzu kimi cəmiyyətdə olsa da, amma nə vətəndaş cəmiyyətində, nə də ki, dövlət sahəsində o insanlar onu tam olaraq anlamırlar və düzgün formada baxmırlar. Bununla bağlı sosial işçilərin bəzən stereotiplərə məruz qalmasıdır. Məsələn, sosial iş icmasında çox geniş istifadə olunan, bəzən zarafata saldığımız amma ağırlı yerimiz olan siz sosial yardım verənsinizmi, siz pensiya düzəldənsinizmi? Və yaxud da vətəndaş cəmiyyətində bəzi proseslərdə görürük ki, sosial işçini məsləhət verən bir şəxs kimi təqdim edilir, amma bunlar heç biri belə deyil. Təbii ki, sosial işçi sosial xidmət göstərən ən peşəkar şəxslərdir, amma onlar ünvanlı sosial yardım vermirlər və yaxud pensiya verilməli deyə bir kriteriya üzərində fokuslanmırlar. Ola bilər ki, o xidmət göstərdiyi şəxslər, xidmət göstərdiyi şəxslərin daha keyfiyyətli resurslara çatması üçün onun pensiya xidmətindən istifadə etməsini ona bildirə bilər ki, sənin belə bir hüququn var, onu təmin etməyə çalışa bilər, amma onun təminatçısı sosial işçi deyil. Çünki sosial işçi dediyim kimi biopsixososial yanaşma ilə yanaşır və şəxsin digər problemlərini də həll edə bilən çox unikal bir peşədir. Sən müəyyən qədər sosial iş təhsilinə toxundun. İstərdim bunu biraz daha dərindən araşdıraq ki, hazırda qeyd etdiyimiz kimi Azərbaycanda sosial işçilərə tələb artır. Bəs bizim mövcud təhsil sistemimiz sırf sosial işçi yetişdirmək baxımından bu çağırışlara cavab verə bilirmi? Ümumiyyətlə Azərbaycan universitetləri hazırda həmin o
bazarın tələb etdiyi bacarıqlara malik sosial işçi yetişdirmək üçün nə qədər yetərlidir? Burada hansısa çağırışlar varsa, nələri səncə xüsusi diqqət etmək lazımdır və maraqlı olardı bizə xarici ölkələrdəki sosial iş tədris prosesi ilə Azərbaycandakı arasında hansı fərqlər, oxşarlıqlar var? Bizdə əslində hazırda baxsaq ki, sosial işçilər hazırda müəyyən sahədə çalışırlar. Yəni sosial iş məzunları sosial xidmət müəssisələrində çalışırlar, amma nə kimi çalışırlar məsələsi var. Bu baxımdan baxsaq, dövlətin verdiyi təhsil, universitetlərin verdiyi təhsil onu ödəyir ki, sosial işçilər gedib o müəssisədə çalışsınlar. Çünki orada onların hər hansı bir xüsusi bir rolları yoxdur. Onlar çox, yəni iqtisadiyyat məzun olmuş şəxs də gedib o işi görə bilər, sosial işçi də gedib o işi görə bilər fonundadır və bu baxımdan da dövlət əslində sosial iş sahəsini mənə elə gəlir ki, buna görə açır ki, sadəcə sosial xidməti göstərə biləcək şəxslər baxımından ən yaxın peşə olduğuna görə bunu açır. Yəni xüsusi olaraq Azərbaycanda belə deyək ki, sosial xidmət peşəkar şəkildə göstərilir və bu peşəkar şəkildə göstərilməsi üçün sosial işçilərə ehtiyac var deyə mən bunu açım deyə bir şey yoxdur. Çünki elə olacağı təqdirdə bütün universitetlərin məzunlarının böyük əksəriyyəti işlə təmin olunmalı idi. Çox təəssüf ki, belə bir hal yoxdur. Çünki dövlət sosial işçiyə müəyyən, məsələn, Dost Agentliyi olsun, Asan Xidmət olsun və digər sosial xidmətlər mərkəzlərində sadəcə müəyyən kargüzarlıq işləri kimi işləri sosial işçilərə tapşırılır. Sosial xidmət haqqında qanunda qeyd olunur ki, sosial işçi qiymətləndirmə apara bilən, plan hazırlaya bilən bir şəxsdir. Amma orada da sosial işçi ilə bağlı beynəlxalq standartlara cavab verən bir sistem yoxdur. Dövlətin burada əsas məsələsi, əsas öhdəliyi ondan ibarətdir ki, sosial işçiləri lisenziyalaşdırmalıdır, standartlar hazırlamalıdır. Yəni sosial işçinin etik standartları nədir? Onlar hansı xidmətlər göstərə bilər? Xidmət göstərərkən nələrə diqqət etməlidir deyə artıq beynəlxalq bir standartlar var ki, onlardan yararlana bilər. Amma sadəcə dövlət sosial xidməti verə bilən daha həssas peşə kimi baxır sosial işçilərə. Bu isə effektiv deyil. Məsələn, siz pensiya üçün müraciət etmisiniz və həmin sosial işçilər sizlə orada maraqlanıb bir-iki sənədlərinizi bura müraciət etməyinizlə bağlı və yaxud da ki, sənədlərdə olan natamamlıqla bağlı sizə danışa bilər. Ondan kənarda demək olar ki, sosial işçilər fəaliyyət göstərmirlər. Təbii ki, bəzi müəssisələrdə qismən də olsa ona yaxın belə deyək ki, fəaliyyətlər ola bilər sosial işçilər, amma bir standartı yoxdur. Yəni o müəssisədə olan, o müəssisənin standartlarına uyğun nələrsə etməyə çalışır. Amma beynəlxalq dövlət daxilində bir standartı çox təəssüf ki, yoxdur. Yəni biz hazırda deyə bilmərik ki, Azərbaycan universitetlərində sosial iş ixtisası üzrə təhsil alan bir adam hazır sosial işçi kimi çıxır, doğrudur? Bəs bu baxımdan sosial işçilərin peşəkarlaşması üçün Azərbaycanda universitetdən kənar hansısa alətlər və ya resurslar mövcuddurmu? Elə mən bunu həm də onlarla əlaqələndirmək istərdim ki, əvvəldə də qeyd etdiyim kimi Azərbaycanda son illər vətəndaş cəmiyyətinin də biz təşəbbüslərinə baxanda görürük ki, sosial işlə bağlı təşəbbüslər artmaqdadır. Yəni hazırki vətəndaş cəmiyyəti bu sosial iş ekosisteminin harasındadır? Yəni prosesə töhfə verə bilirmi? Bir bunu cavablandırırsın. Bir də yəni sosial işçi kimi peşəkarlaşmaq istəyən bir tələbənin universitetdən əgər o keyfiyyət təhsil almayıbsa, hazırda formalaşmaq üçün hansı alətlər varmı? Çünki məsələn digər yeni peşələr də var. Məsələn marketinq və yaxud hansısa SMM xidmətləri, müəyyən kurslar var ki, universitetdə olmasa da insanlar həmin kurslar vasitəsilə bilik bacarıqlarını arta bilirlər. Azərbaycanda bu baxımdan vəziyyət necədir? Azərbaycanda bu baxımdan əslində universitet təhsili ilə sosial iş baxımından demək istəyirəm, universitet təhsili ilə praktika yerlərinin olması çox vacibdir. Çünki bunlar bir vəhdət içərisindədir. Yəni sosial işçi orada nəzəriyyəni və bilikləri öyrənir, gedir həmin müəssisədə onu təcrübə edə bilir və nəzəriyyənin nə qədər keyfiyyətli formada işə yaradığını və yaxud da ki, yaramadığını görə bilər. Bu baxımdan Azərbaycanda çox təəssüf ki, belə bir imkan yoxdur, belə bir fürsət yoxdur. Tələbələr universitetdə müəyyən qədərilə sosial işlə bağlı dünyada belədir, sosial iş və sair kimi şeylər öyrənə bilirlər və universitet təhsilinin ən başda problemdən ondan ibarətdir ki, məsələn, siz dərsin adını görə bilərsiniz. O dərsin fənnin adı
beynəlxalq standartlara uyğundur. Məsələn, qaçqın məcburi köçkünlərin sosial iş çox gözəl səslənir və bildirilə bilər ki, bu tədrisi alır bu tələbələr. Amma dərsin daxilinə baxdığımız zaman görürük ki, orada hər hansı bir sosial işçi, hər hansı bir aləd, bilik və bacarıq aşılanmır. Ola bilsin ki, hər hansı bir qanunlar toplusu orada öyrədilir, müəyyən daha ümumi şeylər orada öyrədilir və sosial işçi tələbələr orada nəsə öyrəndiklərini harca gedib praktika edə bilmirlər. Bu da onların biliklərinin azalmasına gətirib çıxarır. Çünki sosial iş elə bir sahədir ki, o praktikasız heç bir işə yaramır. Yəni nəzəriyyə baxımından deyil, o sahə peşəsidir əslində. Və gəldikdə vətəndaş cəmiyyətinə, vətəndaş cəmiyyəti əslində sosial işin inkişafını çox böyük töhfə verir. Daim demək olar ki, peşəkar sosial işin təbii ki, bütün yükü həmişə vətəndaş cəmiyyətinin üzərində olub. Hazırda da vətəndaş cəmiyyətinin üzvlərinin töhfələri, təşəbbüsləri sayəsində sosial iş inkişaf edir və peşəkar standartlara uyğunlaşmağa çalışır. Tələbələrin alternativi olaraq hansı sahələrdə, hansı belə deyək ki, təşəbbüs qrupları olsun, təşkilatlarda fəaliyyət göstərməsinə gəldikdə, bununla bağlı bizim özümüzün yaratdığımız bu problemləri gördüyümüz üçün Ubuntu Sosial İş Dərnəyi yaratmışıq ki, biz orada sosial iş tələbələrinin bilik və bacarıqlarını artırmağa yönəlirik. Çünki bilirik ki, universitetdə hansı dərs verilmir və yaxud da daha keyfiyyətsiz verilir. Bu baxımdan biz yerli tələbələri beynəlxalq xarici ekspertlərlə əlaqələndiриrik ki, həmin o ehtiyaclarını ödəyə bilsin. Bununla yanaşı Sosial Xidmətlər Mərkəzi var vətəndaş cəmiyyətində fəaliyyət göstərir ki, bu da tələbələrin bilik bacarığını artırmamız üçün fəaliyyət göstərən bir təşəbbüs qrupudur. Ümumiyyətlə biz Azərbaycanda tez-tez sosial problemlərlə bağlı etirazlara şahid ola bilirik. Kiçik miqyaslı da olsa say olaraq mənə gəlir ən çox narazı olan sahələrdən biri budur. Xüsusilə sosial həssas qruplarla bağlı. Baxımdan mənim məsələnin həm də praktiki tərəfi maraqlıdır ki, hazırda dövlətin təklif etdiyi sosial xidmətlər həmin o sosial problemlərə adekvatdırmı və yaxud digər tərəfdən Azərbaycanda sosial işin daha keyfiyyətli tətbiqi hazırda ölkədə olan hansı problemlərin həllinə kömək ola bilər ki, əslində o problemlər var, halbuki sosial işçilərlə, sosial iş fəaliyyətini təkmilləşdirməklə biz həmin problemləri həll edə bilərik. Əslində hal-hazırda Azərbaycanda sosial xidmət sahəsində çoxlu problemlər var. Amma məsələn getdikcə artan narkomaniya var, məktəblərdə bullyinglərin artmasını göstərə bilərik, gənclərin intiharını misal göstərə bilərik. Amma hazırda mən düşünürəm ki, Azərbaycanda sosial işin edə biləcəyi və bu problemləri demək olar ki, maksimum dərəcədə, minimum dərəcədə azalda biləcəyi sahələr ən əsası qazilərlə sosial iş sahəsidir və əlavə olaraq da məktəb sosial işi. Çünki bu dünya praktikasında çox işə yarayan bir belə deyək ki, fəaliyyətlərdir və bunu Azərbaycanda tətbiq etməkdə çox böyük ehtiyac var. Məsələn, biz belə deyək ki, tez-tez xəbərlərdə qazilərin etirazını görürük və yaxud da onların əslində orada xidmət göstərən şəxslərin çox sakit bir şəkildə onların problemi həll etməsinə çalışdığını görürük. Amma burada bir yanaşma var. Orada həssas bir yanaşma yoxdur. Məsələn, 50-yə olan bir qazi 50 dərəcəsini ala bilmir. Bununla bağlı o müraciət edir, amma ona olan münasibət çox sıradan yaş pensiyasını alan şəxslərlə olan münasibətdən eynidir. Amma biz onun xüsusi ehtiyaclarını nəzərə almırıq və ümumiyyətlə Azərbaycan məsələn qazilərin sosial xidmət göstərməsi üçün, qazilərin sosial xidmət göstərilməsi üçün geniş bir belə deyək ki, qurum ayrılmalı idi. Həmin xidmətlər mərkəzinin daxilində, çünki Azərbaycanda çox sayda qazilər gəlirdi. Onlar yenidən qiymətləndirilməli idi. Və sosial iş onu deyir ki, təkcə onların özləri yox, onların ailələri də bu prosesdə qiymətləndirilməlidir. Və sosial işçilər maarifləndirmə aparmalı idi insanlarla. Çünki qazilər bizim ətrafımızda daima və onların müəyyən travmaları ola bilər. Bizim hər hansı bir xoşagəlməz sözümüz, ifadəmiz, davranışımız onlarda müəyyən qıcıqlanma yarada bilər və o travmasını yenidən oyada bilər bununla bağlı. Və bununla bağlı insanları maarifləndirmə baxımından sosial işçilərin böyük rolu var idi. Və ən əsası xidmət göstərdiyi zaman daha həssas xidmət göstərir, daha əlçatan xidmət göstərirdi. Onun pensiya
məsələləri olsun və digər müavinətləri olsun, onların həll olunmasında sosial işçi həmin prosesdə qazi ilə bərabər olur, qazinin ailəsi ilə bərabər olur və onları gücləndirməyə çalışır. Və digəri isə məktəb sosial işidir ki, məktəb sosial işi uşaqların belə deyək ki, həm intihar meylliyinin qarşısını ala bilir, maddələrdən sui-istifadəsinin qarşısını ala bilir, ola bilsin ki, müəyyən deviant davranışlar ola bilir tələbələrdə, şagirdlərdə. Bu da onu öncədən monitorinq edə bilir və preventiv tədbirlər görə bilir sosial işçi orada. Hazırda Azərbaycan məktəblərində sosial işçi varmı? Ümumiyyətlə proses mövcuddur bizim məktəblərimizdə. Azərbaycanda pilot layihə kimi deyə bilərəm mən buna. Məktəblinin dostu layihəsi var, amma məktəblinin dostu layihəsində də müəyyən qədər sosial işçilər var, psixoloqlar var təbii ki, amma orada sosial işçinin olması onun sosial iş xidməti olması demək deyil. Çünki sosial işçi sadəcə orada çalışan bir şəxsdir. Amma onunla bağlı standartların qəbul olunması və məktəbin dostu layihəsi nə qədər effektiv olması, hansı problemlər həll etməsi və s. daha geniş araşdırılmalıdır və orada sosial işin nəzəriyyələri, standartları, etik prinsipləri əməl olunmalı. Çünki biz ətrafdan orada olan bəzi qeyri-peşəkar davranışlarla bağlı məlumatlar əldə edirik, amma orada bir standart olmadığına görə orada çalışan şəxsləri də o dərəcə qınaya bilmirik. Çünki onların öz təbii peşə standartları var, amma bu beynəlxalq etik standartlara uyğun deyil. Bu sosial iş fəaliyyətinin ən vacib tərəflərindən biri də vətəndaşlardır. Çünki yekunda bu xidmətlər məhz vətəndaşlara göstərilir. Bax, mən sənin təcrübən mənə maraqlıdır ki, Azərbaycanda vətəndaşların sosial işlə bağlı ümumiyyətlə məlumatlığı hansı səviyyədədir və hansısa bir dövlət qurumunun və yaxud hansısa bir təşkilatın yönləndirilməsi olmadan da Azərbaycanda sosial işçilərə müraciət edən vətəndaşlar varmı? Ümumiyyətlə bu vətəndaşların sosial iş prosesinə yanaşması güvəni nədən ibarət? Çünki biz tez-tez Azərbaycanda məsələn psixoloqlara güvən məsələsi ilə bağlı tez-tez müzakirə edirik. Sosial işçilərlə bağlı necədir? Yəni vətəndaşlar bu prosesin bir parçası olmaqda həvəslidirlərmi? Əslində vətəndaşlar belə deyək ki, onlara xidmət göstərən şəxsin kim olduğu onları çox ilgiləndirmir, maraqlandırmır. Amma vətəndaşlar bəzən xidmət aldığı qurumda sosial işçilərlə qarşılaşa bilər. Yenə dediyim kimi, Azərbaycanda bir sosial iş var, bir də sosial xidmət var. Sosial işçilər o sosial xidməti göstərən ən peşəkar insanlardır. Çox təəssüf ki, bizdə bunlar ayrılıb və sosial xidmətin daxilində sosial işçilər standartlar müəyyən olunmayıb ki, məsələn, bir rayonda yaşayan bir insan bilməlidir ki, məsələn, onda hər hansı bir psixoloji problem yarandığı zaman, hiss etdiyi zaman deyə bilir ki, mən psixoloqa gedim, müraciət edim. Ən azından belə bir fikir ağlına keçə bilər. Amma məsələn, sosial işçi ilə bağlı aydın bir təsəvvür yoxdur. Buna bağlı geniş tədqiqat aparılmır ki, sosial işçi nədir və hansı xidmətləri edə bilər. Bunun səbəbi ondan ibarətdir ki, əslində məsələn sosial iş nədir desək, biz beynəlxalq standartlara uyğunlaşacağıq və deyəcəyik ki, dünyada məsələn Amerika təcrübəsində, çünki sosial iş Amerikada daha çox inkişaf edib, oradakı bir belə deyək ki, tətbiqi deyəcək ki, buna bu cür tətbiq olunur. Bu modeli Azərbaycan tətbiq etməliyik. Sosial işçi bunları görür. Amma şəxs quruma gəldiyi zaman o xidmətləri ala bilmir. Və ona görə də həmin o təbliğatla göstərdiyi xidmət arasında bir ziddiyyət yarana bilər. Və hətta dövlətin özündə də bəzən sosial işçinin bunlar var, biz bundan necə istifadə edə bilərik deyə məncə bir düşüncə yaranır onlarda ki, tam onlar da anlaya bilmirlər ki, sosial işçi hansı sahədə çalışa bilər. Amma bununla bağlı daha geniş şəkildə belə deyək ki, Azərbaycanda ən önəmlisi sosial iş institutu olmalıdır. Bu daha çox bir universitetin belə deyək ki, öhdəliyinə düşməlidir. Azərbaycan daha kiçik olduğuna görə məncə bir universitetin öhdəliyinə düşür və bir universitetdə orada geniş araşdırmalar aparılır, tədqiqatlar aparılır. Onların sosial iş nəzəriyyələri yerli kontekstə adaptasiya olunur, etik prinsiplər, etik standartlar yerli kontekstə adaptasiya olunur və onu bildirim ki, Azərbaycanda artıq 15 ildən artıqdır ki, belə deyək, sosial işçilər, sosial iş məzunları var, amma Azərbaycanda əllə tuta bilən bir kitab yoxdur sosial işlə bağlı ki, məsələn, bunu bizim yerli mütəxəssislərimiz hazırlayıblar. Geniş bir araşdırmalarımız çox təəssüf ki, yoxdur. Bu da özü göstərir ki, hazırda sosial iş müəyyən sadəcə hələ də təbliğat kontekstində inkişaf edir. Universitetlərdə hər hansı bir sosial iş institutu yoxdur, bir beyin mərkəzi yoxdur ki, məsələn, həmin o beyin mərkəzi, biz burada deyirik ki, məsələn, qazilərlə bağlı bu işlər görülməlidir. Amma həmin beyin mərkəzi olduğu halda o bir
təklif planı hazırlayaraq dövlətə müraciət edə bilər ki, sosial işçilər bunları edə bilər. Biz bu sahədə sizə dəstək ola bilərik. Çox təəssüf ki, bu yoxdur. Və çox maraqlıdır ki, dövlət durmadan sosial işçilər yetişdirir. Dövlət təqaüd verir ona və ödənişli şəkildə tədris təhsil alır. Amma bitirdiyi zaman ona belə deyək ki, ona ehtiyacı olmur dövlətin həmin tələbəyə və çox nadir hallarda 1-2 həmin o tələbədən istifadə edə bilir dövlət. Geri qalanlar işsiz qalır və sahəsini dəyişir və s. Amma bu əslində onlara ayrılan ildən universitetlərdə sayı çoxaltmaqdansa bir beyin mərkəzinə, o resursu beyin mərkəzinə ayırmaq ola bilərdi və həmin o beyin mərkəzi sosial işçiləri lisenziyalaşdırmalıdır. Çünki bütün dünyada demək olar ki, bu lisenziya üzərinə hərəkət edir və lisenziya verilmədən hər hansı bir şəxs sosial işçi kimi çalışa bilməz. Bu eyni formada psixoloqlar kimi olsun, digər tibb sahəsi həkimləri kimi olsun. Onlarda necə belə standart varsa lisenziyalaşdırma, uzmanlaşma, sosial işdə də belə bir standart var. Çox təəssüf ki, bizdə tələbə universitet bitirən kimi bakalavr gedib xidmət göstərə bilir. Amma onun göstərdiyi xidmətdə məsələn kliniki sosial iş deyil və yaxud da qrup çalışması deyil, çox səthi kargüzarlıq işlərinə bənzər bir işlərdir. Çox sağ ol Zamin, maraqlı söhbət üçün təşəkkür edirəm. Sağ ol. Thank you.